Bugün İran və Azərbaycan arasında münasibətlər kifayət qədər gərgindir və Azərbaycan məhz bu yüksəklikləri yenidən nəzarətə götürdükdən sonra Rusiyanın buna mövqeyi necə olacaq və İrandan biz hər hansı bir təhlükə gözləyəkmi? İrandan biz əlbət ki, təhdid və təhlükəni gözləyirik. Bu, həm İranın rəsmilərinin verdiyi açıqlamalardan görünür, həm İranın davranışlarından görünür. Eyni zamanda İranın Azərbaycan daxilində özünün casus şəbəkəsi vasitəsilə qeyri-sabitlik yaratmaq, terror hadisələri həyata keçirmək cəhdlərini biz görməkdəyik ki, iki gün öncə bunun növbəti bir hadisənin şahidi olduq. Əlbəttə ki, bu bizim fikrimizdir, amma son qərarı istintaq orqanları verəcək. Söhbət millət vəkili Fazil Mustafaya qarşı törədilmiş terror haqqının yedir. İranda ən böyük problem birisi nədir? Əvvəla, İran dövlətini 1992-ci ilə qəbul etdiyi xarici siyasət konsepsiyasında Azərbaycan təhdid olaraq göstərilir. Bir. İkincisi, ən ciddi problem son dövrlər İranda xarici siyasət məsələlərini artıq diplomatların deyil də generalların, hərbçilərin yürütməsi ilə bağlıdır. Söz sahibi artıq onlardır. Bu, son illərin əslində ortaya çıxan mənzərəsidir. Bu, Qasım Süleymaninin dövründən başlanan və indi artıq özünün pik nöqtəsinə gələn bir mənzərədir. Belə ki, siz diqqət edirsiniz, son dövrlər daha çox xarici siyasətindən bağlı və demək, diplomatik danışıqlarda İranın Xarici İşlər Naziri ilə bərabər Ali Dini liderin hərbi məsələlər üzrə müşaviri General Şamxanini biz görməkdəyik. Və xarici siyasətdə SEPA rəhbərlərinin təsiri kifayət qədər artıb və o baxımdan da İran xarici siyasəti öz pragmatizmini itirməyə başlayıb. Hansı ki, İran diplomatiyası hər zaman özünün hiləgərliyi, riyakarlığı və pragmatizmi ilə seçilir. Amma biz son dövrlər bunu müşahidə etmirik. O ki, qaldı Lavrovun iki tərəfi barışdırma cəhdi. Açıqcası, mən bunun uğurla nəticələnəcəyini düşünmürəm. Çünki İranın Azərbaycanın münasibəti dəyişməyincə və ümumiyyətlə Güney Qafqaza baxışı dəyişməyincə bu mümkün olan bir məsələ deyil. Xatırlayırıq ki, biz təxminən il yarım öncə 2021-ci ilin oktyabrında da məhz İran Xarici İşlər Naziri Moskvaya səfər etdi. Həmən səfər ərəfəsində də İran-Azərbaycan sərhədlərində hərbi təlimlər keçmişdi və İranın o zaman Rusiyadan dəstək alma istəkləri suya düşdü.